dünyada ən böyük tamaşaçı kütləsi olan Formula 1 Dünya Çempionatının 4-cü mərhələsi Azərbaycan Qran Prisi artıq başa çatır. Bugün avto idman həvəskarları Azərbaycan Qran Prisində qalib ad uğrunda mübarizənin şahidi olacaqlar. Bakıdakı mübarizə mövsümün 4-cü yarışıdır. Avto idman həvəskarları Bəhrin, Çin, Avstraliyadan sonra bütün diqqətləri ölkəmizə yönəldiblər. Əvvəlki yarışın ilk ikisində Alman pilot Sebastian Vettel qalib gəlib. Şanxayda isə ötən il ölkəmizdə qalib gələn Daniel Ricciardo bütün rəqiblərini qabaqlayıb. Az sonra Formula 1 Azərbaycan Qran Prisinin açılış mərasimi olacaq və hazırda hazırlıq işləri gedir. Açılış mərasimindən sonra dövlət himni səsləndiriləcək və Formula 1 2018 Azərbaycan Qran Prisi keçiriləcək. Azərbaycan dövlət himninin səsləndirilməsindən sonra 51 dövrədən ibarət Qran Pri başlayıb. Final mərhələsində hər birində 2 pilot olan 10 komandanın bir gün əvvəl keçirilən sıralanma yürüşü nəticəsinə əsasən start xəttinə ən yaxın məsafədə Ferrari komandasının pilotu Sebastian Vettel, Mercedes komandasının sürücüləri Lewis Hamilton və Valtteri Bottas dayanıblar. Bakı trekinin uzunluğu 6, ümumi məsafəsi isə 306 kilometrdir. Təhlükəsizliyin ən yüksək səviyyədə təmin olunduğu Bakı treki ən sürətli yarışlar kateqoriyasına daxildir. Trekin ən geniş yerinin eni 13, ən dar hissəsinin eni isə içəri şəhər ətrafında, o cümlədən 7-ci və 8-ci döngələrdə 7,6 metrdir. Böyük idman yarışı Bakıda ardıcıl 3-cü dəfə keçirilən Formula 1 Dünya Çempionatının 4-cü mərhələsi Azərbaycan Qran Prisi başa çatmaq üzrədir. Bəli, artıq qaliblərin adı məlumdur. Az sonra mükafatlar təqdim olunacaq. Formula 1 Azərbaycan Qran Prisinin qalibi Mercedes komandasının pilotu Lewis Hamilton olub. İkinci yerdə Kimi Raikkonen, üçüncü yerdə isə Sergio Perez qərarlaşıb. Finiş xəttini 20 pilotdan 13-ü keçə bilib. Xatırladaq ki, Bakıda Formula 1 Azərbaycan Qran Prisinə aprelin 27-sində start verilib. Yarışın birinci günündə pilotlar Bakı trekində iki sərbəst yürüşdə güclərini sınayıblar. Ötən gün keçirilmiş sıralanma yürüşündən sonra isə Qran Pridə pilotların düzülüşü müəyyənləşib. Formula 1 Azərbaycan Qran Prisi çərçivəsində Bakıda Formula 2 yarışları da keçirilib.